Yani özel kostüm aldı. Bakalım böyle kostüm alıp getirdim. Böyle bir hava kostüm almışsa bunun renkleri çıkacak şimdi. Deməli bu nədir? Böyle gözəl parçası var, ipək atlas. Pirli vayş, böyle ləfər Tigrovu kimi pirli vayş. Sıfır bardovu, çomlu. Böyle zoğalı bardovu, gözəl pencəyi var. Enli şalvar var, həm içərini giyə bilərsiniz, həm sırf gündəlik giyinə bilərsiniz. Həyatda çox gözəl. Daha sonra belə modlu platyalar almışıq, super donlar, tafta, əla donlardır. Donumuz tafta parçadır, plaşofka kimi, hayır üçün. Belə modlu Euro stil giyənlər üçün avantaj platyadır. Taki zeytun və qara qarası, bax, bir şey bir sıfada olunur xanımlar. Ölçü bol bədəndir, 42-dən 56-ya qədər uyğun olacaq. Bax, özəl platyaları modlu plaşlarla, batinkalarla payızda giyinməyə çox qəşəng donlardır. İstəyirsiniz bunu öndə saxlayın, istəyirsiniz arxada saxlayın. Bax, bu dekorun. Belə gözəl malım. Sonra belə bir yaxşı kostüm almışıq. Bax, belə qəşəng kostüm almışıq. Belə əla kostüm almışıq. Deməli, kostüm yufka ilə də belə qəşəng yufkası var. Düz karandaş. Yanında razrezi var, trikotajdan. Belə yanında razrezləndir. Topkası da xanımlar. Stoyka varaklık, bağlı varaklıktır. Burada belə gülaklı kaçsa var. Bazı kostümlü gündəli işə də məlumələr ala bilər. Evdar xanımlarımız qonaq məclislərini ala bilər. Çox yaxşı, çox yaxşı bir kostümdür. Bunun ağ güllüsü də çıxacaq, hələ ki yaşıl güllüsü. Ondan sonra sizə belə bir qəşəng növbəti kostümü göstərəcəm. Belə çuloşlu, qızılı, bağaq, toxtadır. Yufqası. Yufqaları qızlar biraz təliqəsiz asır. İndi mən təzdən açını göstərim, baxın. Və belə yufqadır. Yanında razrez, belə bir yanda balaca razrez. Arka istəti reyətin qadı belə. Kostüm bu veçer mütini sayılır. Işıq düşür, necə görünür? Biraz mənə gəlsəz, orada işlə görür. Gəlin, gəlin, biraz da gəlin, mən buradan göstərəcəm. Bax, belə super kostümdür. Bax, belə qəşəng kostümdür. Ondan sonra sizə göstərəcəm, bayaq az öncə dediyim o kostümü, bu rəngini, bax, burada çox qəşəng, ağman olanı. Bu, konkret ucə iş üçün giyinə bilərlər müəllimələr. Biraz önə gəlsəz, yaxşı olan. Bax, belə anlar baxsın dekorlara. Nasıl işləməli, belə gözəl bir modeldir. Ondan sonra bax, belə bir platyamız var. Baxın, iş üçün belə bir platya almışıq. Gündəli iş yolu, ofis üçün mivari ilə, afrencə ilə, afqara bir aksesuar şampı. Bu ola bilər belə gözəl bir gəlir. Buraya yatalı, sadə, müəllimlər üçün. Bu platya gəldi. Bunun bir neçə növü var bizdə və harbada bir 5 növü var bu parçadan bizdə donlar. Bu da növbətlidir. Daha sonra sizə göstərəcəm belə bir platyamızı xanımlar. Görün nə gözəldir bu. Çox geçən paltar. Trikotajdandır. Aplikasiya ilə bax belə aplikasiyalardır bütün. Bax belə aplikasiya. Gördün nə gözəl. Gözəl, gözəl. Önündə balaca büyük. Solunda bax belə xanım xatın da əsl xanım paltarıdır. Qolunda da var, gülür. Qolunda da. Oradan da gözəl modeldir, qolları gözəl. Kürəyində də baxın. Kürək hissəsi də bu formada. Əla plasiyadır. Toya giy, yaşa giy, məcəsə giy, paltarı. Belə plasiya gəlib, qısa. Trikotaj, qəşən paltardır, modma. Üzəri qaşlar var, üstü bütün belə xırda qaş kimi, qaroşka kimi, xırda belə qaş kimi dəmirlərdir, pistonçıqlar. Önü də, arxası da. Yaxşı paltardır bura. Əyəngiləsi paltarlardır, belə oturan, əyni oturan çox yaxşı paltarlardır. Sonra belə bir yaxşı kostüm gəldi. Leopard. Çox xanımlar soruşur leopard kostümləri. Yani, buyurun, yenidən gəldik. Belə formada hazırlanır. Fərqli modeldir. Kürəyi leopard, önü leopard, qaşlarla bax belə gözəl, çox gözəl özəl kolleksiyamızdandır. Şalvarı belə pincan stil şalvar leopard, belə bu forma önü görünür. Bu
formda arxası görünür. Razmerlər 42-dən 50 qədər. 7+da burada kəməri var. Kəmər neyin ola bilər məsələn? Onun da. Xələtin şeyin üstündə. Harda ola bilər kəmər? Belində. Burada. Belə. Ondan sonra bu çox qəşəng kostyumdur Şamil. Belə qəşəng, əla kostyum almışıq xanımlar. Çox gözəldir kostyumdur. Material Şamil, bukle. Bukle parçadır, çuloşun xara kimi. Çox yaxşı kostyumdur. İşə giy, boya giy, salyudun. Valero stilindədir. Eyni bir Valero stilidir. Yaxşı kostyum. Bunun rəngi də tutmalıdır. Var tarifimizdə bir. Mənim xanımlar Paris sınıfı da bir başqa gözəldir. Yuxudan çıxıb da əzidir, səliqəsizdir, başa düşürsüz yəqin. Açılacaq, asılacaq hamısı səliqəni. Növbəti günlərdə göstərəcəm sizə bir daha səliqəli şəkildə baxacaq. Nə gözəl parlayır. Hə, parıltılı dəstdir. Bax, belə xəstəyindir. Qarı sınıfı var. Və qarası. Bir də qara var. Hansı qəşəyindir? Qarı sınıfı? Mən qara sevər xanımam. Bizim xanımlarımızda qara rəngi çoxsa. Məncə. Məstirən önə gələsiniz ki, gün işıq mənim olur gözümə düşür göstərəm də. Sonra sizə göstərim. Bardosunu gördünüz karotka açılanda. Bu da növbəti rəngli karotka açılanda. Yaxşı olar, çoxunu gördünüz. Bu karışın ısıdır. Baxın, nə gözəl kostyumdur. Pencək, Leopard, Robert Cavalli, Mokroshov kimi belə ipək atlas pencəyi var. Bazı şalvarı var ki, hər vaxt hər şeylə giyərsiniz. Bel rezin. Qiymətlər hələ çıxmıyor. Qara şalvar, bardo pencək. Qara şalvar, kalat pencək. Qara şalvar, qara pencək. Qara pencəyin isə altında koftası ağırdır. Diğərlərində isə qaradır. Onu çəkib ayağına götürürüm. Sonra. Razmirlər 42 əllər arasında. Baxın, bu da super, super, super kostyum. Deməli, burada nə var? Burada pencəkdir, beli sunurlu. Material əla, materialı balero stilində hazırlayırlar. Eyni bilədir baleronun kostyumları stil olaraq. Çox qəşəyə hazırlanır. İçinə də baxın. Qaşdı belə bir qəşəng şifonla mayka koftası var. Çox əla kostyumdur. Çox belə bəyəndim mən bu kostyumu da. Nə ara biz bir də gəlib. Mağazada giyinib bəyənəcəksiniz, çox yaxın olar. Qiymətlər hələ çıxmıb. Pencəklər gəldi, zakazlar, pencəklər olur. Qiymətlər hələ ki çıxmıb, xanımlar sabaha bəlli olacaq. Qiymətlər bilinmir də, indi çıxır axı hələ bilinmir. Axşama qədər qiymətlənəcək xanımlar. Bunlara baxaq, sizlər bax, bunları göstərək. Yeni qutumuz açıldı. Çox qəşəm, Allah çıxacaq. Sonra belə plasa gəlib. Bazı plaçadır, çox qəşəng, bədənə oturan, kirişindən özünüz görürsünüz ki, necə oturan qəşəng baltadır kəmərlə. Enni brəsfə kəmərlə belə gözəl plaçadır. Zəbrəsdən. O stildə növbəti bir plaça göstərim sizə, xanımlar. Baxın, indi biraz səliqəsiz göstərirəm. Bu karotkadan çıxıb, biz də biraz səliqəsiz açıb. Yaxası belə qalmır, bunun yaxası da belə qaçıqlamalı qalır. Mən necə düzəldim məhsə bununla. Bu iplənəcək səliqə ilə. İplənəcək mağazı da gəlib baxar. Bu belə qatlanmalıdır bu, belə üstə çıxməlidir. Belə şalibi yaxadır, bazı paltardır, qolun kənarları da şalibidir. Qolu prosta baxın, necə ediblər belə fırlanlar, içində var belə aşırma kimi, zafaq kimi qolu var. Bu aksesuar edir üstündə, özünə yaraşan. Yaxşı baltadır, xoşmun qalırdı, qəşən plakadır. Sonra belə mal seçmişik, bax, müəllimələr üçün belə bir dəst ansambl seçim eləmişik. Burada nə var? Hamut Barədnik, Zorşar. Bazı masalı çoxdur ya, mal dəhşəndir. Elə bu dərdə mən yorğun halına bir də onu fikirləşək, bunları aç-as yerləşdir. Anda çox mal gəlir, həqiqət çox mal gəlir. Belə bazı plaçadır, qara, bazı basic plaça.
materialı kapaz bədənə oturaq. Belə sadə də geyinə bilərsiniz. Belə kostyumla da geyinə bilərsiniz. Kavrovu çuloçlu pencəyi var. Baxın belə. Məncə belə daha gözəldir. Kavrovu pencəyiləndir. Təqliliyi yaradır. Gəlin də önə. Mən burada işləmək istəyirəm ki, gün gəlisində gəlsin. Buyurqalar da gəldi, zəkarlar. Kim istəmişdi, kim sipariş eləmişdi. Ölçülər gəldi. Gözləyənlər, istəyənlər gəlin. Siz 19 dəqiqə seçəb üçün. Ancaq buyurqanı alırlar, parta parta belə. Ancaq bunu verir xanlar. Bir də bunlar gəldi zəkazlar. Tafta yufka modunu, içiyonu, geçen. Bu yufkalar çok soruşur. Bu sanmar geldi yeniden. Bu karnısı terden zakaz edilmişiz geldi. Karası var, takisi var, göğü var. Evet, çok geçen bir sarı. Biraz alayım da onu. Ondan sonra cimar eden böyle geçen teze kofta almışız. Bak böyle çok geçen cimar eden kofta almışız. Sufi kofta var, teze kalitesi geldi. Salvarla da giyinir. Leopard seven xanımlarımız için. Bunun beləsi de gəlir. Gözəlmədir də gəlir. Bayaq bu qara yufkanı verir. Bu da önü qara. Bayaq bu yufkanı. Dantelli belə kantlı qəşi. Bu yufka ilə da beləsinə. Ayrı-ayrı yufka ilə. Bərəvə ala bilərsiniz. Gözəlmədirdir. Bayaq yufka var. Səsizdir. Səs gəlmir. Gəlir, yavaş danışırsınız sadece. Mən daha indi səbək danışa bilmirəm. Burada iş görürlər ona görə. Eşidirlər də yəqin xanımlar baxır da görür. Eşidirsiniz xanımlar. Sonra belə bir gözəl modelimiz var. Bu da çox-çox gözəl maldır. Baxın xanımlar. Bunun materialı trikotajdır. Geçen dəfə internetdə qabağıma çıxıb ki, deyir, Türkiyədə bir söz deyir ki, hurdaçı var, bir hurdaçı bağırır, kuyumçu sakit göstərir. İndi mən də arada hurdaçı oluram, bağırıram. Bugün kuyumçuyam, mallar da kuyumçu malıdır. Belə qızıl kimidirlər, zərgər işidir. Belə, tiki rostuş, bax, belə gözəl təqdimat gedir. İzləyin, baxın. Deyirlər, eşidilir. Bu böyük bədənlər deyə, əllahu qarşısınız, ha qızlar. Lap böyük bədən xanımlar üçün daha böyük ölçüdə, yəni 60 giyən, 56, 58, 60 çox qəşən kostyum almışıq, super kostyum almışıq. Mal çoxdur. Bugün o qədər 60 soruşanlar olub ki, bugün çox 60 rəzmər soruşan xanımlarımız olub, gəlib baxa bilərlər. Hansısa modellərin 60-ını bilirəm, həmşəyli olub. Böyük bədən, çox geçən, veçerini kostyumdur. Veçerini kostyumdur, xanımlar 56-60 günlər xanımlar. Böyük bədən, çox özəl, çox gözəl kostyumlar almışıq, veçerini. Toy, yaş, yubiley, banket, qonaqlıq, məclislik, hər yana giyinir, çox özəl gözəl malıdır. Bu, mən bir biləsəm ki, bunların para asıcıyı, mağazanı taşır, yeni kolleksiyayla yer yoxdur. Bunun donu da var idi bizdə. Bu fason donu var idi. Donu var, aç sağ ol. Yəni bunun donu var, kostyumu da gəldi. Çox qəşəngdir. Bu toy yaş yubiley banket kostyumudur. Çox gözəl məclis kostyumudur. Kəməri də var, istəsəz kəməri də təmizləyirsiniz beldə. Bax belə. Beldə təmizləyirsiniz, super kostyumu qalmış. Gözəllikdir, gözəllik. Bir də sərgidən sipariş eləmişdim bu malı. Sərgi malları hələ çox. Yarısı gəlib, yarısını gözləyirik də. İndi sərgidən gələnlərdən də bax sizə göstərim ki, çox bahalı, özəl, gözəl belə bir kostyum almışıq. Mən bunu çox hədsiz çox bəyəndim. İndi hər hənin bir zövqü var, mənim də zövqüm belədir. İndi ola bilər kimsə bəyənər, kimsə yox. Ondan ən bəyəndiyim dəstərdən biri, hətta deyərdim birincisidir. İndi baxın, bax, belə bir çərinə kostyumdur. Hədsiz gözəl kostyumdur, yəni hədsiz gözəl. Həm qonaqlıqlara, həm tədar günlərə. Hələ gəlib mağazada görürsünüz, xoş xoş xoşunuza gələcək. Super bir çevrimi kostyumdur, bagatım aldım. Ünvan da qeyd eləyək, xanımlar. Ünvan, Bülbül Prospekti 58-ə. Bunu da çox bəyənirəm.
Bunun parçası başqadır, modeli başqadır, duruşu bambaşqadır. Yəni elit bir xanımdır ki, aristokrat belə təbəqə səviyyə, yüksək zövqlü səviyyəli xanımlar üçündür. Çıxarmır, plasiyadır, çıxarmır. Bunun var bir də iki rəngi. Təbii ki, qarası olmazsa olmur, artıq qış gəlir. Rəngi sevən xanlar. Necə qarasını qoymayaq, gətirməyə yaxın. Qarasız da olmur, çox gözəl. Çox gözəl. Varğam, qara çox dəstəriniz var. Bax, xanım xatın xanımlar üçün belə plasiyalar göstərəcəm. Bu da baza da həmişə olur bizdə. Bu dəfə təzəliyiblər. Parçasının gözəlliyinə baxın. Xrom parçadır, xrom. Xrom parçadır, belə bronz rəng. Yaxa bütün belə üç bucaq qaşlarla işləmə, belə bu form. Bir də var xrom parça zümrütlə. Bax, bu da çox, çox, çox gözəldir. Bu da məclis, toy, yaş, super plasiyadır hamılar, super. Yəni, yaxşı paltar istəyirsinizsə, özünüz görürsünüz. Yəni, nə tərifə, nə reklam ehtiyacı yoxdur bu malları, özünüz görürsünüz ki, nə malları. Yaxşı giyim istəyirsinizsə, mütləq gəlin. Çünki Bakıda heç yanda yoxdur bu mallar, heç yanda. Bir dənə bizdə var, bu özündə. Bir prospekti 58A. Sonra bax, bu da belə bir yaxşı plasiyadır. Bazı gündəlik, maladiyolojmi, modunu. Krasovka, batinka, qara, qısa norka şurada ola bilər üstündən qışda, pencəy ola bilər indi, belə bir gözəllikdir. Bu da 40-50-56 bütün ölçüləri gəlir. Nə gözəl. Bayaqki kostümün paltarı, bunu da bəyənəcəksiniz, gülürəm. Super paltarı, super, super, super. Yaxşı giyin istəyirsinizsə, mütləq gəlin, çünki yaxşı giyinən xanımlar hamısı bizdədir. Yaxşı paltar giyim axtarırsınızsa, mütləq yolunuzu salın və mən bilmirəm ki, bura gələsiniz, buradan əli boş çıxasınız mümkün deyil. Görün ki, nə paltarlar gəlib toylar üçün. Gözəl də? Çox gözəl. Çox, çox. Çox, çox, çox. Super paltardır. Brilliant paltardır, bax, brilliant. Fonda naxış var, görünür. Çox maraqlı. Fonun naxışı görünür. Gəlin yaxına bizdən. İçidə gümüşü belə... Gümüşü bütün nöqtə nöqtə brilliant tozudur. Fonu da bütün naxışdır. Ha, deyə görünür də, bax, görünür.